Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistan Başnaziri Nikol Paşinyan arasında Münhendə aparılan danışıqlarla bağlı sənəd ortaya çıxıb. GERB TV Global Infoaza istinadlı xəbər verir ki, sülh danışıqlarının başlaması elementləri adlanan sənədi Ermənistanın Respublikaçılar Partiyası sədrinin müavini Armen Aşotyan yayıb. O, Münhendə bu sənədi müzakirə edildiyini və danışıqların gedişi zamanı əlavələr olduğunu bildirib. Diqqət çəkən məqam Aşotyanın yaydığı fotoda sənədin yalnız bir qisminin əks edilməsi olub. Sənədin ikinci bəndində tərəflərin imzalayacağı sülh müqabiləsində bir-birinin ərazi bütövlüyünü qarşılıqlı olaraq tanıyacağı əks olunub. İkinci bənddə sülh müqabiləsində Azərbaycan Konstitusiyasına müvafiq formada Qarabağ ermənilərinin hüquq və təhlükəsizliyi haqqında maddənin yer alacağı bildirilib. Sözgədən bəndi şərh edən Aşotyan bununla Ermənistan hakimiyyətinin Qarabağın Azərbaycana tam birləşdirilməsi prosesinə razılıq verdiyini deyib. Onun sözlərinə görə, bu bənd Paşinyan administrasiyasına sonradan ermənilərin hüquqlarının onlar üçün nə qədər vacib olduğunu təbliğ etməyə kömək edəcək. Sənəddə həmçinin Bakının Qarabağdakı erməniləri müəyyən nümayəndələri ilə onların haqlarının qarşılıqlı qəbulunə zəmanət üçün təmaslara başlayacağı iddia edilib. Azərbaycan və Avropa Birliyi arasında Qarabağdakı ermənilərin haqları və təhlükəsizliyi barədə konsultasiyaların gerçəkləşdirilməsi ilə yanaşı, bu işə ATƏT-in Milli Azlıqlar Məsələləri üzrə Ali Komissarı da cəlb ediləcək. Üstəlik, Avropa Birliyinin Qarabağ erməniləri ilə kontaktlarının saxlanmasına imkan veriləcək. Sonuncu bənddə isə liderlərin bütün bəndləri Brüsseldəki görüşdə nəzərdən keçirəcəkləri qeyd edilib. Bu isə həm Bakı, həm də İrəvanın sülh müqabiləsi ilə bağlı yekun olaraq Brüssel platformasını seçdiyini deməyə əsas verir. Aşotyan bu sənədin Bakının əlini çox gücləndirdiyini bildirib. O, bunun sayəsində Bakının Qarabağın birləşdirilməsini başa çatdırmaqla yanaşı, sonrakı dövrlərdə Qarabağla Avropa Birliyi arasında kontaktları da tam olaraq öz nəzarəti altına alacağını söyləyib. Söhbət burada Bakı-Xankəndi dialoqundan getmir. Bu sənədlə Qarabağ tam olaraq subyektliyini itirir, deyə o bildirib. Digər maraqlı məqam sənəddə Qarabağın statusu haqqında heç bir bəndin yer almamasıdır. Üstəlik, İrəvan tərəfindən bu barədə israrında olmaması artıq tərəflər arasında razılığın olduğunu deməyə əsas verir. Ən maraqlı məqam isə sənəddəki bəndlərlə Azərbaycanın Qarabağ ermənilərinin haqları müdafiə edəcəyi mövqeyinin üst-üstə düşməsidir. Buna da ən böyük sübut sənəddə bu prosesin Azərbaycan Konstitusiyasına uyğun aparılacağı bəndidir. Sənədin müzakirə olunması ilə bağlı hələlik nə İrəvan, nə də Bakıdan rəsmi mövqe var.